Salam, hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Xəbərin daha çox yayılması və vətəndaşlarımızın məlumatlanması üçün xəbəri bəyənmənizi xahiş edirik. Ötən gün 1 manatlıq əskinası tüpürərək ödəniş terminalına daxil edən gəncin hərəkəti ictimaiyyətdə ciddi rezonans doğurub. Dövlət atributumuza qarşı hörmətsizlik və iyrənc hərəkət edən Gəray İskəndərli adlı gənc sosial şəbəkələrdə sərt tənqid edilib. Hətta onun məsuliyyətə cəlb olunması üçün çağırış edilib. Qafqazinfo-ya istinadən xəbər veririk ki, sözü gedən gənc sabiq ombudsman Elmira Süleymanovanın qardaşı nəvəsidir. Məsələ ilə bağlı APA TV-yə danışan Elmira Süleymanova faktı təsdiqləyib. Əslində yazmışdılar ki, mənim nəvəmdir. Sonradan üzr istədilər. Amma ki, uşağın mənim uzaq qohumum olması bir həqiqətdir. İndi mən də zəng edib soruşuram ki, bu hadisə necə oldu axı? O həm savadlı, həm də tərbiyəli uşaqdır, həm də tələbədir. Deyir, vallah tüpürməmişəm. Qoy üfürmüşəm. Uşaq ki uşaqdır. Mənim qardaşımın nəvəsidir. Amma mənim həyatım belə qurulub ki, mən doğmalarım nəvə və nəticələrimlə belə görüşə bilmirəm. Yalnız telefon əlaqəsi saxlayıram. Mən həmişə o uşağın xoş sözünü eşitmişəm. Özü də etiraf etdi, amma dedi ki, deyilən şəkildə olmayıb. Deyir, üfürmüşəm. Bütün hallarda axmaqlı edib. Qatadır, şeytan işidir. Məsələyə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin KİV və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev də münasibət bildirib. Bu nişanını hörmətsizlik edən şəxs müəyyən olunaraq polis orqanına çağırılıb. Paytaxt sakini Gəray İskəndərovla profilaktiki söhbət aparılmaqla bu əməlin neqativ hərəkət olması onun diqqətinə çatdırılıb. O, bu əməlindən peşman olduğunu bildirib, sosial şəbəkələrdə yayılan həmin görüntülərə görə üzrxahlıq edib.